Sabah yeni tədris ili başlayır. Bu səbəbdən Respublika üzrə bütün ümumtəhsil müəssisələrində hazırlıq işləri aparılıb. Bu işlər məktəblərin həm infrastrukturunda, həm də təlim-tədris prosesində həyata keçirilir. Belə ki, sinif otaqları və digər qapalı məkanlar dezinfeksiya edilib. Təhsil ocaqlarının daxilində və xaricində təmizlik, gigiyena qaydalarına əməl olunur. Təhsil məktəblərində 484 minə yaxın şagirdin təhsil alacağı gözlənilir. Onlardan 46 minə yaxın şagird birinci sinifə qəbul, 29 minə yaxın şagird isə məktəbə hazırlıq qruplarına qəbulu nəzərdə tutulur. Növbəti tədris ili üzrə Bakı şəhər üzrə təhsil idarəsinin tabeliyində 312 ümumtəhsil müəssisəsi, 3 xüsusi tipli müəssisə, 5 əyani qiyabi axşam məktəbi olmaqla cəmi 320 ümumtəhsil məktəbi 340 bağça fəaliyyət göstərir. Yeni tədris ili üçün məktəblər tam infrastruktur, istər maddi texniki baza, istər digər məsələlərlə bağlı hazırdır.